AYB-TV-nin səhər-səhər verilişinin növbəti qonağı müğənni Xatun Əliyeva olub. Verilişin qonağı olan Xatun parodiya etdiyi həmkarlarından da söz açıb. O, söhbət əsnasında əməkdar artist Elza Seyidcahanın parodiyasından da danışıb. Müğənni bildirib ki, Elza Seyidcahan onu parodiya etdiyinə görə məhkəmə ilə hədələyib. Parodiyalarıma görə mənə çox etirazlar edirlər. Məsələn, Elza xanım, məni məhkəmə ilə hədələdi. Dedi, səni məhkəməyə verəcəm. Mən də istəmədim. Mentalitetimizə görə qadın məhkəməyə getməz.